heç bir rəsmi bir məlumatım yoxdur. Sizə yalvarıram. Gözəl baş komandanım, gözəl İlham Əliyev, mən sizə güvənib balamı göndərmişəm. Sizdən balamı istəyirəm. Günlərdir sosial şəbəkələrdə görüntülənən, erməni terrorçuları tərəfindən əsir götürülən Amin Musayevin taleyi haqqında hələ də heç bir məlumat yoxdur. Oğlunun həyatından narahat olan anası Prezident İlham Əliyevə müraciət ünvanlayıb. Cənab Ali Başkomandan, gözəl Prezidentimiz İlham Əliyev, mən Musayev Aminin anası Sadıqova Hicran, yeganə tək evladım, sentyabrın 29-unda səfərbərliklə torpaqlarımız alınması üçün müharibəyə göndərmişəm. Mən ondan çox şadam. Sizə güvənib göndərmişəm tək evladımı. Mənim oğlum şu döyüşlərində əsir düşüb. Mən özüm də onkoloji xəstəyəm. Mən 2 dəfə əməliyyat olmuşam. Diabetli xəstəyəm. Sizdən bir ana kimi sizə yalvarıram. Mənim evladımı qaytarmaqda bana kömək edirsiniz. Bütün sosial şəbəkələrdə mənim oğlum Musayev abinin görüntüləri var. Yalvarıram. Heç bir rəsmi bir məlumatım yoxdur. Sizə yalvarıram. Gözəl baş komandanım, gözəl İlham Əliyev, mən sizə güvənib balamı göndərmişəm. Sizdən balamı istəyirəm. Xahiş edirəm tezliklə mənim balamı mənə qaytarasınız. Bəlkə də ömrümün son günlərinə az qalıb. Yalvarıram sizə bir ana kimi.